Salam hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının evində gizli məqamlar verişinin növbəti buraxılışı efirdədir. Bu dəfə ölkəmiz üçün çox vacib olan siyasi məhbuslar məsələsini müzakirə edəcəyik. Qonağımızı sizə dəvət edirəm. Qonağımız deməli siyasi məhbuslarsız Azərbaycan deməli ictimai alyansının koordinatoru Oqtay Gülaliyev. Oqtay müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Oqtay müəllim, o belə deyək də, yəni 2015-ci ili bu yola saldıq artıq və 2010-cu il başladı və 2015-ci ilin sonu, əslində 2015-ci il ümumiyyətlə ölkəmizin ictimai siyasətində kifayət qədər hadisələrlə zəngin oldu. Amma eyni zamanda 2015-ci ilin sonunda, lap belə deyək də, 2013-cü yeni il ərəfəsində iki belə deyəm də əsas belə deyəm də, yəni hadisə bizim daha çox diqqətimiz, yəni hamının gözlədiyi prezidentin əfv fərmanı oldu və hesab olunur ki, burada siyasi məhbuslar belə deyim də hardasa əfvə yəni bundan bu dediyim də, bu addımdan yararlanmadılar. Və paralel olaraq təxminən təqribən eyni vaxtda bir neçə gün əvvəl sizin alyansın hesabatı dərc olundu. Və bu hesabat kifayət qədər belə deyim də Azərbaycan mediasında eyni zamanda ictimai belə deyim də müxtəlif yerlərdə müzakirələr olundu. Ümumiyyətlə ilkin olaraq belə deyim də hesabatınızın yaranmasına əsas səbəb, ümumiyyətlə hesabatınızın mahiyyəti nə ilə bağlıdır, o barədə məlumat verərdiniz. Çox sağ olun. Əvvəla mən bizi dinləyən bütün tamaşaçılarımıza salamlayıram və Kanal 13 internet televiziyasının əməkdaşlarına və rəhbərliyinə təşəkkür edirəm ki, belə bir aktual mövzunu müzakirəyə çıxardıq. Həqiqətən bugün cəmiyyətimizin narahatlıqların əsas məsələlərdən biri də ölkədə olan siyasi məhbuslarla bağlı məsələdir. Yəni ölkə həbsxanalarında haqq etmədiyi cəzanı çəkən siyasi məhbusların mövcudluğu ilə bağlıdır. Və nə qədər qəribə olsa da, bugün Azərbaycanda olan siyasi məhbusların sayı keçmiş postsovet ölkələrlə müqayisədə, hətta mən deyərdim ki, Avropa ölkələrlə müqayisədə pik həddədir. Yəni bu günləri 100-dən artıq siyasi məhbus haqq etmədiyi cəzanı çəkir. Sizin də qeyd etdiyiniz kimi, keçən ilin sonlarında, yəni 2015-ci ilin dekabr ayının sonlarında həm ölkə ictimaiyyəti, mən deyərdim, həm də beynəlxalq ictimaiyyət, yəni xüsusən beynəlxalq hüquq müdafiə təşkilatları Azərbaycanda siyasi məhbusların azadlığa çıxması üçün yaranmış bir fürsətdən, yəni dövlət başçısının əsr sərancamı ilə onların azad olmasını gözləyirdilər. Əvvəla mən yenə fürsətdən istifadə bir məqam qeyd etmək istəyirəm ki, hesab edirəm ki, ümumiyyətlə siyasi məhbusların əsr sərancamının azadlığa buraxılması düzgün deyil. Çünki onlar işlətmədiyi bir cinayətə görə bugün həbsdədir və onların hər biri, belə deyək ki, suçsuzdur. Suçsuz olduqlarına görə də qeyd-şərtsiz azad olunmalıdır. Amma nə yazık ki, Azərbaycanda kiçik istisnalar çıxmaq şərti ilə siyasi məhbusların azadlığa çıxması daha çox əlamətlər günlərə və əsr sərancamlarına təsadüf edir. Bu deməli, addım özünü doğrultmadı. Yəni, təəssüf ki, əsr sərancamında siyasi məhbusların adlarını sizin dediyiniz kimi biz rast gəlmədik, onlar azadlığa buraxılmadı. Amma əvəzində tamam başqa kateqoriyadan olan məhbus azadlığa buraxıldı. Təbii ki, biz heç kimin həbsdə qalmasına razı deyilik, istəmirik. Hər məhbusun azadlıq hüququ var və istəyi var, biz bundan normal yanaşırıq. Amma hesab edirik ki, ağır cinayət törətmiş və ağır cinayətdə ittiham olunan şəxslərin azadlığa çıxması ilə bərabər söhbət əsr sərancamından gedir. Yaxşı olardı ki, heç bir cəza törətməyən, əksinə cəmiyyət üçün daha çox faydalı olan və lazımlı olan insanlar o cümlədən bizim siyasi məhbus azadlığa çıxaydı. Təəssüf ki, bu baş vermədi. Təbii ki, bu başqa bir mövzunun söhbətidir. Yəni, lazım olsa o barədə də biz müzakirə edə bilərik. Hesabatla bağlı isə qeyd etmək istəyirəm ki, hesabat bizim təmsil etdiyimiz siyasi məhbus azadlığa ictimai alyansının növbəti hesabatıdır. Bilirsiniz ki, bizim alyans 2012-ci ildə bir qrup vicdan və siyasi məhbuslar tərəfindən yaradılıb və ötən müddət ərzində bizim hər il hesabatlarımız olur və bu da ənənəvi hesabatlardan biridir. Oqtay müəllim, çox belə deyim də, xahiş eləyərdim, yəni hesabat haqqında ümumiyyətlə məlumat verərdiniz. Ümumiyyətlə, hesabatda nələri göstərmişsiniz, hansı məqamları xüsusi vurgulamışsınız və sonra artıq o detallara gəlir. Ümumiyyətlə, və belə deyim, metodologiyanı zəhmət olmasa izah eləyəriz, hansı metodologiya, hansı belə deyim də, əsas monitoringa mindi, həbsxanalarda monitoring aparmaq biraz çətin məsələdir və hansı faktlara əsasən, yəni bu, belə deyim də, kifayət qədər orada məqamlar var, bu hesabatın hazırlanmasına nail olmuşsunuz. Çox sağ olun, çox maraqlı və yerində olan bir sualdır. Əvvəla qeyd edeyim ki, hesabatımız əsasən 3 istiqamətdə aparılan təhlilləri, araşdırmaları özündə etibar edib. Bunlar həbs yerlərində mövcud vəziyyətdir.
tutsakların problemleridir və siyasi məhbus problemidir. Sizin də qeyd etdiyiniz kimi bu araşdırmanın aparılması ilə bağlı xeyli çətinliklər oldu. Əvvəl ona görə ki, bilirsiniz ki, Azərbaycanda müstəqil hüquq müdafiə təşkilatlarını həbs yerlərinə buraxmırlar və bizim məhbuslarla görüşmə imkanlarımız məhduddur, demək olar ki, yox səviyyəsindədir təşkilat olaraq. Amma biz bunun bu boşluğu doldurmaq üçün alternativ imkanlardan istifadə etdik. Əvvəla bilirsiniz ki, bayaq qeyd etdiyim kimi, Alyansı təsis edən, yaradan insanların böyük əksəriyyəti həbs keçmiş insanlardır. Və eyni zamanda biz həbsdən yeni çıxmış insanlarla görüşdük, onlardan intervyular aldıq, onların məlumatları əsasında müəyyən fikirləri, bilikləri əldə etdik. O cümlədən siz özünüz də həbsxanada olmuşsunuz da, yəni bu faktdır. Bəli. Yəni. Və həm də deməli, məhbusların ailələri var, onların vəkilləri var, yaxınları var, mətbuata və bizlərə göndərdiyi müraciətlər var. Və eyni zamanda qeyd edeyim ki, bilirsiniz ki, son zamanlar, xüsusən 2012-ci ilin may ayında Milli Məclisdə qəbul olunmuş həbs yerlərində saxlanılan şəxslərin hüquq azadlarının təmin olması haqqında qanun var. Həmin qanunun bir sıra maddələri imkan verir ki, tutsaqlar, təbii ki, bu həmişə olmur, yaxınları ilə, müəyyən insanlarla telefon vasitəsilə əlaqə saxlaya bilsinlər. Yəni, mənim qeyd etdiyim və etmədiyim bir sıra məqamlar oldu ki, biz bu imkanlardan istifadə edib, bu hesabatda o müəyyən boşluğa doldurmağa nail olduq və bu hesabatı ərsiyə gətirə bildik. Sizin də qeyd etdiyiniz kimi, hesabatımız kifayət qədər geniş ictimai rəy yaratdı və kifayət qədər müzakirələr oldu, hətta bunun başqa əks sadalar da oldu. Amma əsas odur ki, biz bu hesabatı yaydıq və hesabat həbs yerlərində olan vəziyyətlə bağlı, məhbusların bu iki hüquqları ilə bağlı, eyni zamanda siyasi məhbus problemlə bağlı hesab edirəm, çox əldə olunan və əl çatan bir vəsaitdir və bu vəsaitdən istifadə etmək olar. Həm də biz hesab edirik ki, son illərin bu istiqamətdə aparılan araşdırmalarını özündə ehtiva edən ən real, ən obyektiv hesabatlarından biridir. Oktay müəllim, deməli, sizcə bu hesabatla, belə deyək də, ümumiyyətlə, təbii ki, hər bir işdən insanlar belə deyim də, fayda götürmək istəyir. Sizcə ümumiyyətlə, ümumi prosesə hardasa, sizin hesab elədiyiniz o siyasi məhbuslara bunun, belə deyim, hansısa bir faydası olarmı və yaxud da eyni zamanda fikrinizdə bir ifadə işləsiniz, əks səda deyiniz. Yəni, biraz ona aydınlıq gətirmək olarmı ki, əks səda deyəndə nələri nəzərdə tutursunuz? Əvvəla qeyd edək ki, təbii ki, bizim hesabatın əsas mahiyyəti, əsas məqsədlərindən biri bu sahədə olan problemləri qabartmaqdır, gündəmə gətirməkdir və eyni zamanda gündəmə gətirməklə yanaşı problemdən çıxış yolları ilə bağlı aidiyyəti qurumlara, o cümlədən penitensiar xidmətə müəyyən tövsiyələrimizi verməkdir. Hesabatın bir hissəsi tövsiyələr bölümüdür və biz tövsiyələrdə bu problemlərin çıxış yollarına bağlı öz təkliflərimizi qeyd eləmişik. Və eyni zamanda təbii ki, tutsaqların problemləri, həbsxanalarda olan saxlanma şəraiti, saxlanma sıxlığı, zəif sosial-tibbi xidmət, korrupsiya və işgəncə faktları nə qədər çox ictimai gündəmə gəlirsə, nə qədər çox ictimailəşirsə, o problem qabarır və o problem aradan qaldırması üçün ən azından aidiyyəti qurumlar özlərində məsuliyyətini deməli, artır və müəyyən işlər görməyə çalışırlar. Digər tərəfdən isə beynəlxalq təşkilatlar yəni bu hesabatlara istinad edirlər, maraqlanırlar və lazım gələndə müəyyən görüşlər keçirdirlər, oradakı qeydləri götürürlər və həmin qeydlərlə bağlı öz addımlarını müəyyənləşdirirlər. Sualınızın deməli, digər hissəsindən bağlı isə mən qeyd edeyim ki, təbii ki, hesabat dərc olunduğundan sonra kifayət qədər yerli və beynəlxalq təşkilatlar bu hesabatla maraqlanıblar, hesabatı bizdən istəyiblər və hesabatları götürüblər. Və hal-hazırda biz hesabatın deməli, ingilis dili tərcüm olması ilə bağlı çalışırıq. Yəni, bu əlavə bizim imkanlarımızı genişləndirir. Və eyni zamanda açıq qeyd edelim ki, hesabatda bəzi məqamlar var idi. Həm hesabata o məqamlar əlavə olandan sonra, mən bunu açıq deyə bilərəm, orada bir neçə qara siyahı dərc olunmuşdu. Bu siyahlar həm məhbuslara işgəncə verən məmurların qara siyahısı idi. Yəni, penitensiyar xidmət əməkdaşları. Bəli, təkcə penitensiyar xidməti yox, eyni zamanda Daxili İşlər Nazirində bəzi deməli, əməkdaşlarından da söhbət gedirdi. Və yer gəlmişdən qeyd edim ki, təəssüfləndirici haldır ki, bugün məhbuslara işgəncə verən məmurların bir çoxu nəinki etdiklər hərəkətə görə cəza tədbirləri görünüb, onların bir qismi pensiyaya göndərilib, dövlətin büdcəsindən yüksək təminatlı pensiya alırlar, digərləri isə daha yüksək vəzifələrə keçiriliblər. Lazım olsa bu arada yəni, müəyyən müzakirə aça bilərik. Və eyni zamanda qara siyahı siyasi məhbuslar haqqında sifarişli hökum çıxaran hakimlərin və onların işinə bağlı qurama tam vaxtı tərtib edən prokurorluq əməkdaşları və müstəntiqlərlə bağlı idi, yəni həmin siyahıdır.
Həmin siyahı dərcindən sonra mən bunu ilkin olaraq kanun içindən açıqlaya bilərəm. Açıq mənə müəyyən gizli, açıq mesajlar göndərildi, müəyyən təhdidlər oldu ki, siz onları daha açıqlamışsınız, onları salmış sonra buna görə sizə müəyyən təzyiqlər olacaq. Yəni bu məsələlər oldu, təbii ki, biz bundan çəkinmirik, ona görə ki, biz həqiqət olan bir şey deyirik, haqq olan bir şey deyirik. Yəni bugün əgər məhbuslara işgəncə verilirsə, məhbus həbs yerlərində döyülərək öldürülürsə, bu işlə iştirak edən şəxslərin kimliyindən və vəzifəsindən asılı olmayan adlar açıqlanmalıdır. Eyni zamanda biz o adları ona görə açıqlayırıq ki, həmçinin bura aiddir siyasi məhbuslar haqqında ədalətsiz hökm çıxardan hakimlərin, müstəntiqlərin, prokurorların mətəşin adları. O, ən azından həmin şəxslərə qarşı ictimaiyyətdə bir qınaq olsun. Onların adı hallansın ki, bu insanlar günahsız, dinç, qolu qandallı məhbuslara işgəncə verən adamlardır. Bu adamlar, bu məmurlar siyasi sifarişlə günahsız insan haqqında hökm çıxaran hakimdir və yaxud da ki, müstəntiqdir. Ən azından biz çalışırıq ki, o insanlara cəmiyyətdə və onun öz ailəsində bir ehtiraz olsun, bir qınaq olsun ki, onun övladı sabah desin ki, və hətta bugün desin ki, ata sən nə üçün filan məhbusu döymüşsən, burada sənin adın yazılıb. Və yaxud da ata sən nə üçün bu siyasi məhbus haqqında sifarişli, ədalətsiz hökm çıxartmışsan. Axı, hamı bilir ki, Leyla Yunus cinayət törətməmişdi. Axı, hamı bilir ki, İntiqam Əliyev cinayət törətməyib. Və yaxud da ki, Anar Məmmətli seçki sataqlığına qarşı mübarizə aparıb. Rəsul Cəfərov insan hüquqlarını qoruyub. Seymur Həzi yalnız yazdığı yazıya görə həbs olunub. Tofiq Yaqublu axı İsmailliq şaşlarını törətməmişdi. İxtiyarçıdan bir gün sonra gedib ora. Bəs İlqar Məmmədov. Və yaxud da ki, adlarını çəkmədiyimiz və çəkə bilmədiyimiz digər insanlar Talih Xas Məmmədov, Asif Yusifli, Pərviz Həşimli, Kərimli Siraz, Fərəz Kərimli qardaşları, bizim nidaslarımız, bizim dindar qardaşlarımız. Yəni, bu böyük siyahıdır. Axı, hamı bilir ki, bunlar cinayət törətməyiblər. Onlar yazdıqlarına görə, fərqli düşüncələrinə görə, baxışlarına görə, ictimai siyasi fəaliyyətinə görə bugün şəhərlərin həbs olunublar. Yəni, demək istəyirəm ki, bizim həmin hesabatda dərc etdiyimiz siyahlardan bir neçəsi vardır ki, o qara siyahıdır. O, obyektiv olaraq bu məhbusların işinə baxan hakimlərin və deməli, biz müstəntiqlərin adlarını qeyd eləmişik və bugün də o yazıqlarımızın arxasındayıq. Hər hansı bir müzakirə olarsa, açıq müzakirə biz bu müzakirəmə hazırlayıq. Oktar müəllim, bir məqamı qeyd eləsəz yaxın. Zənglər dedisə, müəyyən təsirlər dedisə, konkret belə deyim də, haradasa anonimi zənglər oldu, yoxsa hansısa konkret kimsə, hansısa məmur, hansısa şəxslər və yaxud hansısa ictimai xadimlər zəng elədi ki, bu məsələləri məsələn çox da qabartmaq lazım deyil. Bilirsiniz, mən istəmirəm mövzunu biraz şəxsimlə bağlı kontekstə gətirək, amma soruşursaq, yəni qeyd edək ki, əvvəla bir şey vurulək ki, bu hesabatın dərc olunması və hesabatda bu adların getməsi Azərbaycan çərçivəsində bir ilk hadisə idi. Geniş bir siyahı getdi, yəni bu şəxslərin əvvəl. Bu şəxslərin də böyük əksəriyyəti, belə deyək ki, vəzifəli şəxslərdir, bayaq qeyd elədiyimiz kimi. Həm penitensiyar xidmətdə, həm Daxili İşlər Nazirində, həm məhkəmə heyətində, həm prokurorluq sahəsində. Yəni bu ilk idi ki, belə onların açıq yəni siyasi dərc olunurdu. Digər tərəfdən bilirsiniz ki, bu Azərbaycan reallığıdır. Bir insana fikrini çatdırmağın çoxsaylı formuları, metodları var. Açıq deyim ki, daha çox məndə yaxın insanlardan istifadə olunur. Müəyyən qohumların vasitəsilə, tanışlar vasitəsilə, dostlar vasitəsilə, yəni bu cür mesajlar çatdırılır və eyni zamanda məlumat üçün bildirim ki, bilirsiniz ki, yəni bu günlərin həm mənim üstümdə açıq cinayət işi var, həm övladımdan bağlı açıq cinayət işi var və yer gəlmişən deyib ki, mənim həmişə telefonlarım dinləndir, ev, əl telefonlarım, mən bunu görürəm. Evimiz polis nəzarət altındadır, sağ olsun hər gün əziyyət çəkirlər, evimizi necə edirlər ki, pulsuz, təmənnasız mühafizə edirlər və eyni zamanda bilirsiniz ki, bu yaxınlarda mənim özüm Respublika Baş Prokurorluğuna çağırıldım və orada bir yazımla bağlı müəyyən sorusallı. Yəni, bütün bu təzyiqlər və təhdidlər var. Amma bütün bunlara baxmayaraq, biz hesab edirik ki, haqq bildiyimiz yolu getməliyik, haqq bildiyimiz işi deməliyik, günahsız həbs olunan insanları müdafiə etməliyik və hesab edirəm, bu istiqamətdə biz işlərimizi davam etdirməliyik. Yəni, bu günlər həbsdə olan insanların müdafiəyə çox böyük ehtiyacı var və biz də əlimizdən gələn imkanı və gücümüz çərçivəsində onlara eyni zamanda müdafiəyə, dəstəyə ehtiyacı olan insanlara verməyə hazırıq və bu istiqamətdə fəaliyyətimizi davam etdirməyə çalışırıq.
Oktay müəllim, bir məsələni qeyd elədim, yəni hesabatınızla bağlı danışdınız, məlumat verdiniz. Yəni orada qeyd elədiniz ki, axırda tövsiyələr istəyirsiniz. Adətən tövsiyələr ümumiyyətlə hesabatlarda, hansı sənədlərdə tövsiyələr aradan qaldırılması zəruri olaraq nəzərdə tutulan addımları həsr olunur. Ümumiyyətlə, yəni tövsiyələrinizi bir balaca açıqlayardınız və eyni zamanda siz tövsiyələrinizi açıqlayarkən həm də eyni zamanda göstərirsiniz ki, yəni deməli bu problemlər zəruridir ki, siz bu tövsiyələri hansı tövsiyələri məsələn əsasən, yəni bu gün belə deyim də Azərbaycan Penitensiyer Xidmətinə və ya cəza çəkmə müəssisələrində hansı həbsxanalarında yəni hesab edirsiniz ki, ehtiyac var. Tamamilə doğrudur. Hər bir hesabatın bilirsiniz ki, müəyyən strukturu olur və problemlər qoyulursa problemlər çıxış yolları, tövsiyələr qeyd olunmalıdır. Təbii ki, bizim hesabatda tövsiyələr yəni bölümü var. Biz nə tövsiyə edirik? Ən əsasından onu tövsiyə edirik ki, bayaq qeyd elədiyim kimi 2012-ci ilin may ayında Milli Məclisdə qəbul olunmuş həbs yerlərində saxlanılan şəxslərin hüquqlarının təmin olunması haqqında qanun var. Bu qanun tam gücünə işləməlidir. Niyə mən bu qanun üzərində dayanıram? Çünki bilirsiniz ki, bu qanun Avropa Penitensiyar Xidməti, Avropa Penitensiyar Qaydaları adlı beynəlxalq konvensiyanın tələblərinə uyğun hazırlanıb və orada müəyyən bəndlərə burada əməl olunub. Yəni, həmin bəndlər bu qanunda, deyək ki, əks olunub. Tam da olmasa var. Hesab edir ki, bu qanun tam gücünə işləməsi Azərbaycanda həbs yerlərində məhbuslara olan münasibətin dəyişməsinə təşkil verə bilər. Eyni zamanda bu qanunun tam demirəm mən, hətta qismən işləməsi, müəyyən qədər işləməsi həbs yerlərində korrupsiya və işgəncə faktlarını azalda bilər. Eyni zamanda məhbuslara olan münasibəti dəyişə bilər. Yəni, bizim hesabatın tövsiyələr bölümündə əsas məqamlardan biri odur ki, bu qanun tam gücündən işləməsinə təmin olunsun. Digər tövsiyələrimiz ondan ibarətdir ki, Azərbaycanda olan həbs yerlərində tutsaqlara olan münasibət dəyişməlidir. Yəni, bilirsiniz ki, penitensiyar xidmətinin iş sistemi hal-hazırda sovet dövründə olan iş sistemindən o qədər də fərqlənmir. Tutsaq olan münasibət dəyişməlidir. Bu günləri həbs yerlərində tutsağa bir üzr istəyirəm ifadəyə görə lazımsız və belə deyək, bir əşyə kimi baxılır. Bütün hüquqları əlindən almış bir varlıq kimi baxılır. Amma əslində elə deyil. Məhbus yalnız söhbət siyasi tutsaqlardan gedir, yoxsa ümumiyyətlə tutsaqlar? Söhbət bütün tutsaqlara şamil olur bu. Düzdür, kimsə düşünə bilər ki, biraz siyasi məhbusların əlavə üstünlükləri var, amma son zamanlar Allaha şükür həmin üstünlüklər də əldən alınır və bugünlər daha çox elə təzyiqlərə məruz qalan siyasi məhbuslardır. Çünki əgər bir insan bütün azadlığını əlindən alıb, haqq etmə cəzəyə görə onu cəmiyyətdən, ailəsindən ayırıb həbsxanaya salırsa, elə onun üçün o ən böyük işgəncədir. Və qeyd etmək istəyirəm ki, məhbus yalnız azadlıq hüququ məhdudlaşdırmış şəxslərdir. Yəni, onların digər hüquqları var. O digər hüquqlar təmin olunmalıdır. Digər bir tərəfdən təkliflərimiz ondan ibarətdir ki, bugün Azərbaycan həbs yerlərində olan infrastruktur yenilənməlidir. Bilirsiniz ki, həbs yerlərinin istəyir istintaq tədqiqatxanaları olsun, istəyir deməli cəza çəkmə müəssisələri olsun, böyük əksəriyyəti sovet dövrünə tikilmiş köhnə deməli binalardır. Amma yeniləri də tikilir. Yeniləri deməli əsasən Bakı istintaq tədqiqatxanasıdır bir saylı və Şəkidə tikilib və digər bir neçə yerdə, yəni bunun başlanılıb bu işlərin görülməsində bu proses çox ləng gedir və yəqin ki, bu iqtisadi krizdən sonra da bu işlərin sürəti lap aşağı düşəcək. Yəni, bu dəyişməlidir və təbii ki, digər məsələlər var, mən bunun üstündə dayanmaq istəyirəm. Tutsaqlara olan sosial, tibbi xidmət deməli, yaxşılaşmalıdır. Bu məqam qeyd olunmalıdır və məhbuslara qarşı korrupsiya, işgəncə hallarına yol verilmiş şəxslər haqqında ölçü götürülməlidir və korrupsiya və işgəncənin minimuma indirilməsinə diqqət yönəlməlidir. Təbii ki, biz bir veriliş əsnasında penitensiyar xidmətdə olan bütün problemləri sadalamaq və müzakirə etmək imkanlarımız çox məhduddur. Oktay müəllim, konkret olaraq demək olarım ki, korrupsiya hansı elementlərdə ortaya çıxır? Məsələn, hansı praktiki sual kimi qəbul edin, xahiş edirəm. Yəni, hansı hallarda korrupsiya elementi üzə çıxır həbsxanada? Belə deyək, məhbus Azərbaycan reallığında həbs olunduğu, saxlandığı gündən, azadlığa çıxdığı günə qədər onu korrupsiya izləyir. Belə deyək, o bütün günündə, bütün vaxtında o korrupsiyanın içərisində olur. O həbs olunursa, onu deməli, istintaq tədqiqatına gətirirlərsə, orada ona yer təmin olunanda, yer veriləndə
o yerin seçimində o korrupsiya faktına rastlaşır. Ən yaxşı, ən pis, yuxarı, aşağı yataq yeri, o otaqların üçüncü bucağı hansı vəsairə vəlaxır. Bununla rastlaşır. Və digər məsələlərdə onun yanına sovqat gəlirsə, deməli pul rüşvət alınır. Görüş verilirsə rüşvət alınır. Sonra onun digər istifadə etdiyi məqamlar varsa ondan rüşvət alınır. Hətta bəzi yerlərdə o gözlük var, onun açılması, yəni deməli pulla, qarmışqa deyirlər ona tutsaqlar, o açılması pulla alınır. Yəni bu günlər Azərbaycan həbs yerlərində belə deyək ki, bəzən tutsaqlara havaların verilməsi də, hava verilməsi də pulla həyata keçirilir. Və eyni zamanda cəzaçəkmə müəssisələrinə köçürüləndə orada deməli bu rüşvət mexanizmi yenə işləyir. Və başqa məqamlar var ki, bunların hamısı korrupsiya faktlardır və eyni zamanda bugün həbs yerlərində olan mağazinlər var ki, bilirsiniz ki, daxili dükanlar deyirlər ona, orada da qiymətlər deməli, bayırla müqayisədə çox yüksək, yəni qiymətlər tətbiq olunur. Yəni deməsinin bugünləri, əgər bütün biz götürsək ki, bir sadə bir məntiq deyək, Azərbaycan özündə bugün korrupsiya varsa, korrupsiya faktı varsa, yəni çöldə, bayırda, həbs yerlərində bu avtomatik olaraq daha yüksək olur. Niyə görə? Çünki əgər çöldə insanların seçim imkanları varsa, o üzləşdiyi korrupsiyanı həll etmək üçün başqa imkanları varsa, tutsaqların bu seçim imkanları və hərəkət imkanları yoxdur. Onlar üçün iki vuraq ikidir. Ya bunu edib bunu almalısan, ya da gözləməlisən və etməməlisən. Oktay müəllim, bir sonda bir sual da verim. Yəni siyasi məhbusların belə deyək də, o məhbus olmaqları və yaxud hansısa bir cəza ilə məhkum olmaqları başqa məsələdir. Amma konkret olaraq siyasi məhbuslar hansı hüquqlardan, belə deyək, artıq o məhbus olduğu şəraitdə hansı belə deyim də, hüquqlardan məhrum edirlər? Yəni hansı hüquqlar pozulur onların? Deməli, siyasi məhbuslarla bağlı mən deyim ki, əvvəllər biraz müəyyən imkanlar var idi. Yəni onlara qarşı daha diqqətli, hörmətləmə, amma son zamanlar bilirsiniz ki, siyasi məhbusların özlərinə qarşı müəyyən təzyiqlər və işgəncələr həyata keçirilib. Leylə Yunusa, İntiqam Əliyevə, sonra İlqar Məmmədova, Talib Bağırzadiyə, Araz Quliyev jurnalist, Dindar və digər insanlara qarşı yəni bu təzyiq və işgəncə halları həyata keçirilir. Əlavə hüquqlarla bağlı isə mən şəxsən əlavə bir hüquq görmürəm. Həbsxanada hamının hüquqları tapdalanır və hesab edirəm ki, yenə siyasi məhbusların hüquqları tapdalanır. Sadəcə siyasi məhbuslar öz hüquqlarını bildiklərinə görə onu müdafiə etmək biraz daha asan olur. Amma siyasi məhbuslara belə deyək ki, nə qadağan olunurdu? Məsələn, şəxsən mən həbs olduğum müddətdə Şolan İstintaq Təhsilxanasında saxlanıldım və orada Bakının bəzi kəndlərinin axuntları var idi həmin vaxtı həbs yerində. Məhbus kimi? Bəli, məhbus kimi. Məsələn, bizim onlarla heç cür təmas imkanlarımız verilmirdi. Yəni, çox deyək ki, diqqət yetirilirdi bu məsələlərə. Ümumiyyətlə, siyasi məhbusların, mənə gələn məktublar oxunurdu yeri gəlmişkən, yəni başqa məsələlər olurdu və hesab edirəm, bu hamıya qarşı törədilirdi. Yəni, siyasi məhbuslar daha çox diqqətlə saxlanılır. Elə başa düşülməsin ki, siyasi məhbuslar ona görə diqqət saxlanılır ki, onları əzizləyirlər, onları istəyirlər, onlara canlan yarar. Yox, sadəcə olar ki, bilirlər ki, siyasi məhbuslar savadlı insanlardır, onların təcrübələri var. Orada hər hansı bir problemi kənara çıxartmaq, onu ictimailəşdirmə imkanları daha genişdir. O baxımdan həbs olan siyasi məhbusları daha çox izolyasiyada saxlamaq, daha çox onlara nəzarət etmək, yəni bu baxımdan, yəni halları var. Amma bütün bunlara baxmayaraq, hesab edirəm, verilişimizin də sonudur. Mən bildirmək istəyirəm ki, Azərbaycan hakimiyyəti bu siyasi məhbusları həbsxanada çox saxlaya bilməyəcək. Həm yerli təpkilər, həm beynəlxalq təpkilər. Bugün mənə çoxlu sayılı siyasi məhbus anaları, ailələri müraciət edirlər və xüsusən onların son əhd sərəncamında bu gözləntiləri puça çıxdı, olmadı. Amma mən onlara demək istəyirəm ki, narahat olmasınlar. Hər qaranlıq gecənin bir işıqlı sabahı var və insanlarımızı haqq etməli cəzaya görə həbsxanada bu hakimiyyət uzun müddət saxlaya bilməyəcək. Bir daha təkrar edirəm ki, həm yerli təpki, həm beynəlxalq təpki və eyni zamanda bu sahədə götürülən uğursuz və düzgün olmayan bir siyasət var ki, bayaq qeyd etdiyim kimi 100-dən artıq insanları siyasi həbsə saxlamaq, yəni bu siyasi düz məsələsini verməyəcək və inşallah biz yaxın zamanlarda həmin siyasi məhbusları biz öz aramızda görəcəyik. Oktay müəllim, təşəkkür edirəm verilişimizə gəldiyimizə görə, ətraflı dəyərli fikirlərinizi bölüşdüyünüzə görə. Sağ olun. Hörmətli tamaşaçılar, bugün sizinlə biz siyasi məhbuslar mövzusunu müzakirə edirik. Bir daha xatırladım ki, studiyamızın qonağı siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansiyanın koordinatoru Oktay Gülaliyevdir. Növbəti verilişdə görüşənə qədər sağ olun, salamat qalın.